Azərin, Azərin xanımı, birinci xanımı mənə mesaj göndəribdi. Var mı mesaj əlimizdə? İndi Fidana alo deyəcəm, Fidan telefon xəttindədir. Xanımı mənə mesaj göndərir ki, Zaur bəy, Azərə nəyə gülürsən Efirə? Çox mu gülməli bir şey var ki, orada mən Azərə paltar alıb göndərim? Mən Azərə gülmədim. Mən, yox, mənə nəyə gülürsən? Mən sənə gülmədim, sənə ağladım əslində içimdə. Mən Azərə güldüm. De, baba bunu yazıb göndərib ki, Zaur bəyə demək istəyirəm ki, çox mu gülməli idi gülüş hədəfinə çevirməyiniz mənim Azərə pul göndərməyim? Azər sənin üçün bu qədər mataq bir tikə idisə, niyə yanında oturmadın? Ha? İndira xanım. Bu bir. İkinciyə qalan yerdə, bəli, gülməli məqamdır. Acı gülüş var içində. Acı bir gülüş var içində. Əslində bunların ailəsinin dağılması... Və məqsəd nədir? Onun ilk məktubundan oldu. Sənin övladlarına heç vaxt aliment göndərməyən, dəstək olmayan, sənə bir qadın kimi, özün dediyin kimi, bir dəstək ola bilməyən bir kişiyə bugünə qədər, bu qədər şərait yaratmağın məqsədi nədir? Məqsəd hörmətdir, saygıdır. Məncə hələ də hər hansısa bir hissi qalıb xanım. Xeyr, Azər burada o gün, yadınızdadır, mən sizin mesajınızı efirə verməmişdən qabaq, Azər mənə qayıtdı, dedi ki, mənim ona deyəcəyim var, iki kəlmə söz deyərəm. Bəli, dedim. Sonra yəni, siz... nədir, nə deyil, onu özünüz bilərsiniz. Tamam mı? Azərin sənə iki kəlmə söz deyərəm, hər şey bağlanar. Mən gedəcəm Gəncədə, onlarla üzləşəcəm, görüm bu nə məsələdir. Onlar heç vaxt mənim qabağıma çıxıb mənə qadağa qoya bilməz cümlələri. Sənin xoşuna gəlmir. Hə? Mesaja xoşuna gəlir. Xoşuna gəlir. Buna dillənmirsən, mənim gülüşüm səni narahat eləyir. Mən gedib o qadını susturaram demək mi ağır cümlədir, yoxsa birinci xanımın sənə necə paltar ala bilər deyib kinayə ilə gülüş etmək mi ağır cümlədir sənə? Belə ironik məntiqi cümlələr qurub uzun uzadı fikirlər səsləndirmək qabiliyyətin olduğuna görə İndira xanım, mən də belə dolaşıq formada sənə verirəm bu sualı. Əminəm ki, sən bu sualın cavabını bilirsən. Ona görə də zəhvur mənə mesaj göndərmək lazım deyil. Keçmiş həyat yoldaşın və uşaqlarının atasına iradını bildir ki, sən gəlib Gəncədə mənə nə deyəcəydin ki, mən susacaydım? Mənə maraqlıdır. Nə deyəcəydi ki, sən susacaydın? Hə? Susarsan əslində çox ağır bir qadın. Onlar mənə elə söz deyə bilməz. Mən iki kəlmə söz deyərəm, hamısı oturar yerində cümləsi. Mənə maraqlıdır. Nə deyəcəydin ki, sən? Mütəli, əvvəl axşamınız xeyir. İndira gilə nə deyəcəydin ki? Yəni, gev deyəcəydim ki, bu məsələ çözüldü, qutardı da. Yəni, ondan adam susturulmur. Sən qəşək bilirsən nə deyəcəydin? Mən bilirəm, mən siz də dediniz ki, o mesaj gələnə ondan sonra gedəcəksən Gəncəyə yoxsa yox. Mən də mesaj oxuyandan sonra əlbəttə ki... Valla, mən sizlə, Azər, sənlə, sənin keçmiş yoldaşının arasındakı... Bu münasibəti hələ də anlaya bilmirəm. Biz normal bir münasibət deyil, adam belə çaşbaş qalır. Nə baş verir? Bəlkə siz ikiniz danışmısınız ki... Zavrazım, bu da şübhələnməyə başlamış. Hə, niyə? Çünki bunlar ayrılsın. Aysan, bu uşaq bir şey sənindir. O məktub gəldi ki, bu uşaq evi Azər tikib. Ev mənimdir. Nigar xanım, xahiş edirəm. Bu evdə ancaq yaşaya bilərlər. Şübhə ilə yalanışmır. Azər, sənin övladın. Azər, biz çörəyi ağzımıza yiyirik. Sənin o keçmiş arvadının bura birinci məhdum var da, o məni çox böyük şübhəyə saldı. Burada o açar, çox adamı qımıldadır. O açar sizə aid deyil. Və sənin xanının bura ayrı şey üçün gəlmişdi. Mənə zəng elədin ki, həkimə göstərmək lazımdır. Düzdür mü? Bəli, o həkimə gəlmişdi bura. Bəli. Və burada sənin evində, evinin buzdolabının boş olması, sonra məsələlər qalxdı ki, sən bu qadını niyə tək bıraxmısan? Burada qalxdı, sən də durdun, gəldin, oturdun, qaldın burada. Sonra sən və açarı, hamı o açara şey oldu, dedi, biz də şərikik. Talib oldu. Talib olandan sonra sənin xanımın məktub yazdı ki, o evdən Azərlə Sevda əlini çəksin. Aha. O ev mənim oğlumundur. Və birdən də Sevda dedi ki, nə bunu uşaq istəmirəm. Qəşəng izahdır. Nə bunu istəmirəm, nə Azər istəmirəm. Xayirdir. Çox qəşəng izahdır. Ona bilginə ki, mən Kübrayam.
Bəli, Kübra xan. Kübrayam. Bəli. 45 il bundan qabaq dediyim sözü dünən bir xəstə haqqında dedim ki, sən bir vaxt bunu tapacaqsan, sənin ailəndə bu olacaq. Və mənə dedilər, Kübra xan, sağ ol. Valla, o vaxt demişdin, gərək sənin işin eydik. Mən gözüm sərrafdır. Sənin o keçmiş arvadıma deyirəm, o evdən əl düşsün. Siz də ailənizi dağıtmayın. Sevda da uşağını doğsun, gedin siz ikiniz. Yəni, bir nüans, Kübra xan, sizə sualım var. Hə, buyur. Yəni, bu indiki fikriniz ki vardı, ha, izah elədiniz ki, məsələn mesaj gəldi. Bəli, o məktub elə belə gəlmədi. Nə. Yəni, düşünürsünüz ki, Azərgil İndira ilə danışıblar ki, sən belə bir mesaj göndər ki, bu evdən əlini... Bəli, burada ev var, xanım, sən mən keçmiş də olsam, sən bura bir məktub yaz, biz dağdaq. Bəlkə bizə də iddia olan yox, o yaxşı, evdə, Sevda bizə də ev düşər. Sənin evin var, eşiyin var, Allah bir deyil. Mənə çatmayan bir şey oldu. Ay Zaur, bunlar oynayırlarsa, siz İndira ilə oynayırsınız. Xeyr. Bu yazğanı İndira Gürcüstanda deyil. Özünə qəşək iki mərtəbəli öy titirib. İndira Bakıda bir otaqlı, iki otaqlı ev ona lazımdır. Onun özü qəşək... Bir dəqiqə. Onun özü qəşək ev titiribdir. Azər, ev sənin deyildisə, başa düşmədim. Bakıdakı bir daxmanı mən heç ora dəyişmərəm. Onun nə əlaqəsi var ki? Elə yox, ey Zabim, mən Bakı söhbəti, Gəncə söhbəti, region söhbəti eləməzdir. O məktubu mən, sən yazdırmışsan. O ona görə o axırıncı mesajı da göndərib ki, yəni o həqiqətən də o qadınla biz bir-birimizi tamam, yox, Kübra xanımın dediyi başqa şeydir. Kübra xanım deyir ki, İndira mesaj yazır. Yəni o birinci yazdığı mesajın xahiş edirəm. Bir mətni ilə bir də yaxından tanışın. Birinci yazdığı mesajı tapın mənə zəhmət olmasa. Məktub yəni bu qədər humanist yazılmış sən evlənəndə və... məktub yazıydı ki, Azər, niyə evlənirsən qardaş? Hara aparırsan arvadımı? O ev mənimdir. Bəli. Burada. Niyə evlənəndə demədi? Sənə nişan qoyulanda. Bravo. Səni yola salanda. Gəncədə. Baba bu mesaj. Salam Zərbə. Mən Azərin keçmiş mətnə qulaq asın. Salam Zərbə. Mən Azərin keçmiş həyat yoldaşıyam. Mən işdə olduğumdan verilişə qoşulmaq şansım yoxdur. Mən pis fikirlə yox, sadəcə öz fikirlərimi bildirmək istəyirəm. Mən Azərlə, Sevda ilə bir-birimizə hörmətimiz var. Dost kimi əlaqə saxlayırıq. Cümlələrə baxın. Nə gözəl. Azər pis həyat yoldaşı və ata olmayıb. Nöqtə. Bizim üçün ölümə belə gedər. Alimentə qalanda isə onun pulu olsa alimentsiz də verən atadır. Amma bilirəm ki, yoxdur. Dəfələrlə pulu olanda verib, nə gözəl. Qaldı ki, yeni doğulacaq uşağa, o Azərin uşağa baxacaq imkanı yoxdur. Nə də o uşağa veriləcək evi. Aha. Hala, gördün? Aha. Onda doğmayın da. Yox. Bu mesaj... Öyle deme, o uşaq yox, olacak. Yox, bir şey dəqiqə, əslinə baxanda mən argumenti indi, yəni deyirəm, gətirirəm bu məktubu əsasən. Bu nəyə görə o ev deyir ki, belədir, belədir? Mən o vaxtı sosial yardım düzəldəndə uşaqlarımı da o vaxtı ki, hamı düzəldir. Xeyr, mənə o maraqlı deyil. Bəli, sizə nə maraqlı? Mənə maraqlı olan odur ki, Kübra xanım indicə çox bax, gözəl bir fikir bax, sən burada deyir. Toy eləyəndə... Sən Sevdanın əlindən tutub, bu qədər kişilərin içində Sevdanı qorudun, dedin onu heç kəmsə vermərəm, o mənimdir vəssalam, eləmi? Onda bu qadın yazıydı ki, Azər, sən onu hara aparırsan? Hara aparırsan, o ev mənim oğlumundur. Onda deməli idi. Deməli Azər, niyə məhz ev söhbəti ortaya çıxandan sonra deyil? Bu açar sizi dingildədir, dingildəməyin. O açar, kimə qismət olacaqsa, sağlıqla o qapını açsın, otursun. İlahəm, ilahəm. Allah şükür, balaca bir evin var, hüzurlu bir ailəm var idi, çox mehriban idiniz, o qızın qəşək əl qabiliyyəti var idi. Bilirsən, oğlum, sən ruzunu insanlardan istəmə. Mən sənə bir ana kimi deyirəm, ruzunu Rəbbimdən istə. Bəli. İnsana Allah Taala ruzu verməyəndən sonra, istəyirsən bir gün sənə... Zaur versin, bir gün Kübra, bir gün Məmməd. Kübra xanım, dəstək, o ruzu deyil. Dəstək həmişə var və dəstək olacaq, söhbət ama ondan getmir. Ruzunu Azər, bilirsən ki, həmişə də olub dəstəyimiz, sən bugün çox də var. Olmasa, hətta bu bak. Programın sayəsində sənə çörək yeri dedilər. Hələ, bu arada sizə demək istəyirəm. Siz Sevda ilə nə etdiniz? Mən Sevda ilə heç də, o gündən bəli şeylədik. Yəni ki, bizə də mən xahişim oldu ki, onlar deyirlər ki, sabahdan işə çıx. Mənə zəng eləyibdi. Bir də Zaur müəllim Samir dedi ki, Samir xahiş edirəm ki, Zaur müəllim Gilyat Aranə xanım növrə. Sevda ilə nə etdiniz?
Sevda ilə biz mehribanıq. Mən bir cədən istəyirəm ki, o insan çıxsın oteldən, bir iki yer, kiriyə yerləşək, gənə də gəlsin, artıq doktorun qəbuluna geçsin, gəlsin. Sadəcə olaraq biz oteldən çıxaq. Mənim səndən qutardım Sevda ilə anam. Sevda qızım, ağını yığ baxma. Qulaq, sən barışmısan? Ərindən barış, ged otur evində. Dediyin sözlərə görə də Azərdən sən üzr istəməlisən, çünki Azər sənə qarşı pis deyil. O içki məsələsidir filandır. Mənim gözüm onun üstündə olar. Bir şey olmayacaq. Siz eləyə bilməyəcəksiniz. Siz gecə gündüz siz qlaz oxuyub mən içmirəm amma Hayz ağır bəy. Qulaq bir dənə Aliyənin sözünlə Aliyənin özünün arı pukaları düzür bəndən. Barışdınız. Bəli. Mən sizə nə dedim? Axı dedim. Niyə mənə inanmırlar? Bu sayənizdə oldu. Mən sənin oyun oynadığını bilirdim. Biz axşam ki gəldik. Azər, ay Allah. Sən Sevda. Sən, o sənin mülayim üzün var, e, belə bu məsum üzün var, e, məsum. Sevdə qurban sənə bir dəqiqə. O məsum üzün var, o məsum üzün arxasında oyuna geçmək var. Azər, bir də şey deyəcəm sənə. Səni, ay Sevdə, mən sizə keçən orada o efirdə qeydiyyatda da qalıb, e. Mən sənə, Kübra xanım, çox üzürsən, bütün mikrofonlar açıqdır, bir-bir dinləyək də. Yo, Nigar xanım, yo. Yo, Sevdə, mən keçən efirdə nə dedim? Dedim ki, sən oyun oynayırsan və sən barışacaqsan. Gəldim bir efir sonra, deyirsən ki, abi, niyəsin Allahı bəndəni qatırsan, e, bura Allah bəndə qanan insan qarnındakı Allahın lütfünə hörmət eləyər. Sən o qarnındakına hörmət eləmirsən. Nigar xanım, mən oyun oynamıram. Sən o nəyi var, bilsən necə oynayırsan? Yox, yox, yox. İnsanlar sənə baxır, deyir ki, ay Allah, bilsən nəydən mən həyatda qorxuram? Mələk üzrü şeytanlardan. Mən bax, elə insanlardan qorxuram. Elə insanın böhtanlarından, şərindən, üzünə aldanarsan, oyunlarında isə məğlub olarsan. Arzu. Mən ev istəmirəm, Nigar xanım. İstəmirsən, bala, yoldaşlı qoltuğuma vurur. Nəyi istəmirsən? Mən ev istəmirəm. Biri tutaq ki, evlə o evimə... söhbət getmir, ev mənə... söhbət münasibətlərdən gedir. Biz birazə nələr dediniz, ey, nə evi? Azər. Bəli, Zavrub. Sevda ilə barışdınız. Deyəcəksiniz. Azər, Sevda ilə barışdın. Bəli, Zavrub. Necə barışdınız? Gəl, görün. Niyə ayrı-ayrı oturmuşdunuz bə? Sevda, dur. Ay Sevda, qaşqabağın yenə belə yer. Belə... Bəli, Zavrub bəy, bunun qaşqabağını mən bilmirəm nərdəndir. Nədir bu? Bilmirəm, valla. Mən bunu sizdən xahiş edirəm ki, artıq dərəcədə bunu... Məsələsiniz siz özünüzdə, bunun biraz ağrılar olduğuna görə bunun artıq... Onu bugün artıq həkimə verəcəyik, narahat olma. İndirəşmişsiniz. Məni o bura çıxan oğlan sabahları işə deyil. Yəni, tası bizim yana oteldə qalırıq da, sizin himayənizdə, o sığınacaqda. Amma 3-4 günə söz verifdilər ki, yəni şey olacaqdır da, kirayə evə köməkli eləmək fikrindədirlər. Azər, düzgün dur danışdı. Fikrindədirlər. Ay Ceyran, sənin Azərinə nə işin qalıbdır? Harada durur, nə tər durur, sənin axı nə işin qalıbdır? O səni heç istəmir, onu biləsən. Əgər heç sən də onu istəmirsən, çünki Sevdaya Ceyranın üstünə skoru gələndə, təcili tibbi yardım gələndə sən Sevda ilə davan ondan başlamışsın. Bəli, ondan başlamışsın. Ki, Sevda, Ceyranın üstünə nəyə gedirsən, sənin üstünə təcili tibbi yardım gələndə Ceyran gəlmişsin. Sən niyə saysan ki, mən düzəm, düz deyirsiniz. Olan şeyi deymişəm. Amma belə mən aləmi gənə də çox istəyirəm, gənə də arxasındayam. Sizcə, Azər Sevdanın arxasında dayana biləcəkmi? Hə, Ceyran xanım? Mən danışım. Bəli, mən sənə sual verdim. Dayana biləcəkmi arxasında? Yazığım gəlir, hə deyimdə. Ceyran, bu 10 ayda... Sən gəlib nə də heç asınız, Sevdiyə bitkə çörək pulu verməyib. Sən ona yerdə mən niyə Sevdiyə çörək verməliyim? Onda niyə deyirsən ki, yazığım gəlib, hə deyil. Ona olan yerdə. Yəni bunun arxasında mən dayanıramsa da, axıra kimdə dayanıram? Azər, bir dəqiqə sus, ona danışıqdır. Ceyran sənin arvadı ilə çörək verməlidir. Elə yox, ey ki, Ceyran, deyir ki, yazığım gəlir, şahə deyil. Diqqət elə öz sözlə. Yox, yəni deyir ki, çörək verənsiniz ki, belə deyirsiniz. O mənada deyir, yəni demir ki, kimsə gətirib çörək verir. Aslan götür mikrofonu. Aslana mikrofonu verəm. Dəfələrinə, biz görüntülü zəngəlik danışmışıq. Aslana bir dənə verin mikrofonu. Görüntülü danışmışıq bunlarını, sevdiyinə Azər. Aslan, gəl mamanın yanında otur, götür danışdı.
əvvəla hamını salamlayıram Zahir müəllim. Mən burada həqiqətən bax bu 3-4 gün ərzində Azərlə Sevdan məsələsinə baxıram. Azər axıra kimi Sevdan arxasında deyəcək, amma Sevda Azərin yanında qalmayacaq. Düzdür. Onu mən də istəyirəm. Sevda Azərin yanında qalmayacaq. Səni buna görə çox istəyirəm. Səni buna Sevda görə. Yanında qalmayacaq. Niyə? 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 Niyə soğudu ki? Çünki Azər gələn gündən o məqsədlə gəlməmişdi bura ayrıla. Sevda gəldi burada gəlişində siz özünüz ki, siz başqa bir əmma ilə gəlmisiniz. Ayso. Mən dedim ki, sən Gəncəyə qayıtmamaq üçün bura gəlmisən. Bəli, qayıtmamaq üçün gəlmisən, amma mən Sevdanı yenə də qınamıram, öz məsləhəti özü bilər. Amma Sevda onun yanında axıra kimi qalmayacaq. Bunu tam əminliklə deyirəm. Artur, sən nə düşünürsən? Aygün, sən də fikirlərini deyə bilərsən, iştirakçısan burada. Mən də düşündüyüm kimi düşünürəm. Aslan düz vurğuladı, bəli. Çünki 10 aydır Sevda xanım, Gəncədə qalırdın, indi Gəncəni niyə bəyənmirsən? Bakıda qalmaq istəyirsən, səbəb. Bu bir. İkinci də sən Azəri çox sıxırsan. Nəyə görə sıxırsan? Səbəb nədir? Düz. Mən bir kəlmə deyim, var mən. Aygün, sən nə düşünürsən? Fikir bildirmək istəmirsən. Türkan? Hansı ki, bir səbəbdə sən oldun onların davasına. Maskalı Türkan. Sormal, mən deyim dənə. Mən deyim. Elçin, içəri girin lütfən. Mikrofonları dağıdın digər iştirakçılara. Mən burada hər dəqiqə durub mikrofon verməyim də insanlara. Elçin. Zahir bəy, sualınızı tam olaraq anlamadım. Yəni... Nə düşünsünüz? Məncə əl-ələ versinlər, xoşbəxt olsunlar. Türkan, səni çözməyə çalışıram, başa düşməyə çalışıram. Amma başa düşə bilmirəm. Nəyə zarfın? Bir. Gəlirsiniz. DNT analizinə Teymuru dəvət elətdirirsiniz, bizi apartdırırsınız. Bəli. Analiz veririk. Analiz verdiyimiz gündən bir gün sonra Teymur sizi avtovağzala dəvət eləyir. Siz gedirsiniz onun yanına. Sonra gəlirsiniz ki, Teymurla biz barışdıq. Bəli. Mən hər zaman... Hərçənd ki, Teymur burada sizdən barışmadığını dedi. Daha sonra gedirsiniz evə, Teymuru aparırsınız uşaqların yanına və videonu hazırlayın zəhmət olmasa. İndi video göstərəcəm mən. Bir dənə saxlayın, təqdim eləyəcək o videonu və mənə video atırsınız. Sən Teymuru belə ələ ala bilirdinsə, onu aparıb uşaqlarının yanında oynada bilirdinsə, Teymurla otelə gedib, otelə deyəndə qaldığı yerə gedib, oradan sonra çıxıb gedib, 8 saat bir yerdə oturub qabaq-qabağa çörək yiyib, çay içib, söhbət eləyib, mehriban barışa bilirdinsə, mən niyə xərcə salırdım? Yox, Sarı bəy, biziz nədir? Mən günahım elə ondadır ki, mən hər dəfə onu bağışlamışam ki, uşağımın atasıdır, eybi yoxdur, uşağımın atası. Ona görə də bu şeylər mənim bu başıma gəlibdir, ona görə buradayam, ona görə əziyyət çəkirəm, bugünkü gündə uşaqlarımdan ağrıyam. Yox, sən bunların hamısını idarə eləyə bilirdinsə. Ha, çox sağ olun o sualın üçün. Bunlar, mən sual vermişəm hələ sənə, sən ona cavab vermirsən. Bəli, bəli. Sən bunların hamısını idarə eləyə bilirdinsə, sənin burada nə işin var idi və niyə bizi xərcə salırdın? Yox, Sarı bəy, o mənə deyir ki, yenə deyir də, yenə dediyini deyir ki, uşaqlar məndən deyil. Həftənin cümə günü sənin DNT analizinin cavabı gəlməlidir bura. Bəli, bəli. Və burada milyonların gözünün qabağında açılacaq o. Bəli. Və sən də üzünü açacaqsan, sən buna söz vermişsən. Bəli. Tamam. Bəli, Sarı bəy. Gözdə gününü. Yox. Və o videoları mən təqdim eləyəcəm. O videoları mən təqdim eləyəcəm. Buradan getməyimizi deyim də. Onu deyəcəksən, qızım, narahat olma. O videoları mən göstərəndən sonra deyəcəksən. Tamam, o videoları mən göstərəndən sonra. İndi mikrofonu otur Ceyrana, nə istəyirdi demək? Sevdiyə bir dənə mən söz demək istəyirdim. Buyur. Deyə bilərəm? Buyur.
Sevdə, o gün də mən sənə dedim. Yəni təkrar eləməyəcəm o sözü, amma bircə dənə söz deyim ki, səni bu vəziyyətdə nə sənin o yeznən, nə qızın, nə birinci ailən, yəni yoldaşında əvvəlki yoldu uşaqların atası, heç kim sən nə də o padruqa madruqa deyirsən, nə deyirsən bilmirəm. Onlar qəbul eləməyəcək. Yenə də sənin arxanda Azər duracaq. Yenə də onun əlindən tut çıx get evan. Mən bunu məsləhət görərdim. Əgər məsləhət isə mənə yaxınlaşdı dedi ki, Sevda nəsə başqa fikirdədir. Mən başa düşə bilmirəm. Sevda nə fikirdəsən? Heç nəzərim yoxdur. Yalan deyirsən. Yox, yenə yalan deyirsən. Mən bir şey deyim, Zaur. Bakıda qalmaq istəyirdim. Mən deyirəm da açıq. Mən deyim, açım deyim. Bakını istəyirsən. Düzdür, həmişə məni. Bir də Zeyran xanımın sözü olmasın. Əgər mən Bərdəni istəyirəm, Bərdəli olmaq seçərdim. Bu da Bakını istəyirsən, Bakıda qalmaq istəyirsən. Sən qoymusan, ey mən olanı deyim. Kübrə xanım həmişə məni bir ana kimi tənqid eləyir. Amma bu 10 ayın içində Zaur bəy, mən bəlkə 20 dəfə Bakıya gəlib qayıtmışam. İndi deməmişdim, indi deyəcəm. Niyə? Ona görə ki, bu insan ora örgəşə bilmir də. Örgəşə bilmir. Başa düşürəm, mən demək istəyirəm. Azər bir dəqiqə bağışla. Allahım haqqı. Azər dayan da, mən söz deyim. Mən xəstəliyə vurub özünü canım yanıb gətirmişəm. Allah haqqı. Mənim qazandığım çox xəstələnmisiniz. İndi rayevi bizdən alırsan, uşaq söhbətini salırsan ortaya, orada da bizə ev verilir, biz qalırıq Bakıda. Mən yalandan Allahın, sürəm bir dənə dəmir parçasına görə. Bu dəmir parçası deyil. O elə məndən ötər, o mənim gözümdə bir əhəmiyyətsiz bir... Vallahi billahi, bir evdə ki mən gedim, xoşbəxt olmuyum, istən... 4 dənə etar. Onda yoktu. Ev siyasından kim aslı Azərin çıxmasını istəyir əlində? Mən elə birinci özüm istəyirəm. İştirakçılardan kim Azərin ev siyasından çıxmasını istəyir? İştirakçılardan. Hamı. Aygün. İştirakçısan sən. İştirakçılardan söhbət gedir. Aslan istəyir. Pervin. Daha doğrusu Nurlan. Ayşən. Ayşən də qız adında, düz deyirəm. Şəfa, Hüseyin, Fəridə, Aslan, Arzu. Hamı istəyir ki, çıxasın. Məran. Sevda razıdır mı? Xeyr. Öldüyün günü bilmirsən. Sən oynamırsan, sən yoldaşını oynayın. Götür. Nicar xanım. Sən də yanıldım. Ay, Nicar xanım. İfsu da ki, mən sən də yanıldım. O oyunu Azərə yox, o oyunu mənə oynayır. Mənim sənə dəstəyimə. Kim, Sevda? Sevda mənə oynayır. Mənim sənin dəstəyimə. Çünki biz sənə görə... Heyiflər olsun. Nicar xanım, xahiş edirəm, bir dənə dinlə. Mənim kofemi gətirin də bura. O oyunu Azərə yox, o oyunu mənə oynayır. Oyun mənə oynanır. Mən hələ elə bir fil qoyam. Niyə sən oynanır? Niyə mənə qoy deyim. Həmişə deyirdi ki, deyir, onda Azər yox idi. Orada yox idi. Keç otur Qadir sevdan deyirdi ki, həmişə Allaha dua edirəm ki, o efsan nəsib ola. Arzu, mən də sənin yanında qalam. Mən də dedim ki, qurbandır. Əgər mən nəsə... Mən Zaur birinci gün burada Esmiragil deyəndə ki, iki qadın baş-başa verib, Arzu oyuna mən gətirib. Mən oynamıram ay Zahar müəllim. Sən oynamırsan amma bu oyunun içindəsən. Məni niyə oynadılar? Pis olmuşam mən Sevda. Bəs görürsən birinci gün deyiləcək sözü sən bu gün deyirsən efirdə. Birinci gün sən burada oturmamışdın Sevda ilə. Bəli. Bəli, Türkanın yerində oturmuşdun da buradaydınız da. Esmira xanım oradan deyəndə ki, nə dedin maman? Mikrofonu götür bir dənə Nigar. Biz aşağıda olanda Arzu xanım demişdi ki, yəni mən Sevdanın arxasında. Hə, mən Sevdanın arxasında yadıma sal deyə deyirdim. Hə, demişdin ki, Sevda sənin arxandayım falan. Sən də dedin ki, Zaur bəy, mən elə deməmişəm. Mən demişəm ki, belə mən də sabah ailə quracağam. Hələ indi yox, amma sabah da bir müddətə qədər dəstək ola bilərəm. Amma sabah sənin uşağın olacaq, nə olacaq, nə olacaq? Və Sevdanın deməli fikri bu imiş ki, o ev sənə qalsın. Sənlə bərabər o evdə qalsınlar və yaxud da ki, ona qalsın, onunla bərabər sən o evdə qalasan. Bəli. İndi açıldı. Bəli. Bəyaxşı, Zahir bəli. İndi açıldı. Bir dənə, mən də Sevda öz
doğma həyat yoldaşıma bir dənə sual vermək istəyirəm. Aha. Rast ki, sən məsəl üçün də evi iddia eləyib, yəni bu oyunları o əgər oyunsa da oynam, bizə də qarzu. Və onda öz doğma həyat yoldaşını bu oyuna gətirməyin məqsədi nə idi? Bəli. Yanındadır da. Həsən ev alır. Sevda mən deyiləm ki, mənim arvadım mən deyiləm ki, oturub böyründə ona bax danışdı. Mən səni oyuna gətirməmişəm. Mən oyuna gətirməmişəm. Sevda üzümə bax da. Bax o qədər sən. Sevda bu oyunu niyə oynadın ki, mənə maraqlıdır. Mən oyuna gətirməmişəm Zahir. Deyən ki istəmirsən də evi. Deyən istəmirəm evi. Zahir mən oyuna gətirməmişəm. Çünki sən təmiz adamsan. Qoy desin də, qoy desin. Xeyr. Burada hamısı mübahisə aparır da, düzdür evə görə. Bəli. Mən də öz mübahisəmi aparacam. Sənin evin var da zaten Gəncədə. Sənin evin var da zaten Gəncədə. Mənim yox evdə. Zahir müəllim, bu məni Gəncəyə aparanda qoy deyim də söz açılıb deyəcəm Zahir müəllim. Bu məni Gəncəyə aparanda, biz zaksa gedəndə mənə qayıtdı dedi ki, Sevda, mən səni öz adıma keçirdə bilmərəm. Dedi niyə görə? Çünki nəyə görə? Çünki mənim orada heç propiskam yoxdur. O ev mənim deyil. Nə olsun ki? Sabahları biz küçədə qala bilərik. Və sən də qərar verdin ki, burada gəlib çox üzr istəyirəm. Hollywooddakı kimi oyun aparacaqsan. Normal deyil mi adamın mübarizə aparmağı? Mənə görə normaldır. Aslan, sənə görə normal hesab eləmirsən. Yox. Normaldır, normal olmaq. Prosto Sevda ilə Azən arasında mən nəyisə bir səmimiyyət görmürəm. Məncə də. Mən görmürəm. O uşağı hər şeyi hər kəs onu mən özüm də hiss eləmişəm Sevdanın mənə qarşı bu evlad ola yəni uca ana Sevdanın ya iki fikri ola bilər. Ya fikri var ki səndən qopsun, hamilə qadın kimi insanların rəhmi gəlsin, mənzil Sevdiyə qalsın. Mən ümumiyyətlə sənin də başını buraxsın ki, git Gəncəyə, git orada yaşa, evində yaşa, orada otur, nə istəyirsən elə, mən bu evdəyəm. Mənə elə gəlir ki, Sevda birinci bura sənlə gəlmişdi ki, mübarizə aparsın, sonra gördü ki, yox, sən lazım deyilsən, tək mübarizə aparmaq istəyir. Və əminliklə deyirəm ki, Sevda sənlə getmək istəmir və barışmayıbdır. Bilirəm, yox, barışmağına barışmışıq, amma həqiqətən də getmək istəmir. Yaxşı, bir dəqiqə sual verəcəm. Sevda, sən öz yoldaşınla Gəncəyə getməyə hazırsan, orada yaşayın. Yox. Gəncəyə getməyə, bir dəqiqə qurban, bir siz ki, xətiniz... Ancaq bu sualın cavabı yox, bir dəqiqə deyim də, mən Gəncəyə demirəm, mən getmirəm. Ay, balam, ərimin yanına getmək istəyirsən Gəncəyə, o çıxıb gedir, gedirsən ona. Gəncəyə gedirəm, mən getmirəm. Amma ki, qoy bir dəqiqə deyim də sözümü. Çünki... Sevda, bəli və xeyirdən yox, hem mübarizə aparırdı adam, aynı gəlməyə qədər. Bir dəqiqə deyim də, çünki bunun Gəncədə işi yoxdur. Sən bundan hamilə qalanda bunu bilmirdin. Yoxdur bunun Gəncədə işi. Yəni, Sevda xanım, indi işi var da təklif gəlir. Gəl kirədə də qal. Get kirədə də kirə verir. Sənin evə ehtiyacın yoxdur. Sənin yoldaşın var. Sən bir gün sabah işləyib ev də eləyə bilərsən. Mənim yoxdur. Yox, onun gücü yoxdur. Başa düşdü. Gücü yox idi, niyə gedirdi? Gücü yoxdur. Niyə gedirdi? Bizə dəqiqə, bizə dəqiqə. Yaxşı. Mən 21 illik mənim praktikam olubdu. Ayrıca niyə görə ailə qurdum, qoy deyim. Niyə görə ailə qurdum? Çünki mən küçələrdə qalmışdım, mənə yiyə duran yox idi. Yəni qalacaq. Ay, sağ ol, yəni sənin Azərə qarşı heç bir hisslərin olmuyor. Aa, deməli sənin sevgin olmuyor Azərə. Sevgim olub, Ezar müəllim. Baxsan, nə dedim? Sevgim olub, Zahir. Yaxşı. Bəsnə, bəsnə, Kübra xanım, qoy desin də. Azər yiyə durub da ona. Ay Kübra xanım. Yox, Zahir. Getməyəydin. O da burada bir başqa qadın. Danış, danış Sevda. Nə olar, Sevda danışsın da, lütfən. Sevda danışsın da. Sən mənim, buyurun. Küçədə qaldığına görə Azərə getdi. Yox, Zahir müəllim, mən... Çünki mən onun bunun evində qaldım, mən sizin verilişə baxdım, mən hələ risk eləmirdim bura çıxmağa. Dedim, qoy çıxma. Azərə istifadə eləm səni, Sevda, bu günah deyil, böyük günahdır. Sən onu, Allah haqqı olsun, günaha batırsan, aydın. Düzəltmək üçün yorul gözünə çıxar. Ayıqdır, Sevda, mən hiç belə gözləmirdim onu. Yazıq Azərə burada. Mən sözün açığı bunu gözləmirdim. Ay, sağ ol, Azərə demək istəyirəm. Bir-bir. Mən Azərə demək istəyirəm ki, səbrin bassın, o uşaq həyata dünyaya gəlsin. Uşağa da götürsün, öz saxlasın, Sevdiyə üzün görsətməsin. Mümkün deyil. Çox səhv elədin Sevdiyə, peşman olursun sən. Azıq nətər baxsın, ayaq. Millətin üçün sən neçə qadınsın. Nə olar, düzünü dedə, xahiş edirəm. Sevdiyə, sənə heç kim yer durmayacaq. Düzünü deginən. Buyurun. Mən sadəyim. Azəri, həqiqətən də mi sevmirsən?
Zahar müəllim, istəyirəm, istəmirəm. Mən demirəm, istəmirəm. Amma sevmirsin. Yox, sevirəm, Zahar müəllim. Mən demirəm, istəmirəm, Zahar müəllim. Mən yenə də deyirəm ki, Zahar müəllim, mən düzdür, mən çox üzümdən çəkdim. Mən kirayələrdə... İcazə verin, cavab versin də. Mən kirayələrdə qalırdım. Azər, niyə gedirsən, niyə gəlirsən, anlamadım. Rəfiqəmin evində qalırdım Zahar müəllim. Ona görə dedim. Amma sən söylədin ki, sən küçədə qalmamaqdan etiraz edirəm. Yox, Zahar müəllim. Heç cavab vermə Zahar. Mən qalırdım orada kirayələrdə. Sonra rəfiqəmin evində. Mən sizin verişə baxanda dedim, görəm mən zəng eləyim. Kübra xan, səslərimiz açıqdır. Zəng eləyim, mən verişə gedim, ailə qurum. Ailə qurmağa görə ki, mənim sabah arxa dayağım olsun. Çünki mən çox zülümlər çəkdim. Sevda. Bəli, Zahar müəllim. Sən Azər istifadə mi etdin? Yox, Allah haqqı, Zahar müəllim. Yox, Quran haqqı, mən onu istifadə eləmirəm. Allah haqqı, mən onu istifadə eləmirəm. Mən indi başa düşdüm ki, mən oyuna gəlib və istifadə olunmuşam. Mən səni istifadə eləmirəm, gördünüz, rəfiqəsi dedi ki, mən qəsdlə getdim onun qapısına, amma mən qapımı açdım o rəfiqəyə. O rəfqəyə qap... Hüseyin Gül gəlsinlər də studiyaya. Hüseyin Gül gəlsin də studiyaya. Niyə pərdə arxasında dayanıblar orada? Elçin, burax da adamları içəri. Bəli. Hayır. Amma mən bu insanı o qədər bağlanmışdım ki, dedim mən həqiqətən də xoşbəxt idim, nə təri. Hər şey gözəl əl qabiliyyət var. O bağda yaşamaq istəyir, o ev istəyir, o uşaq istəyir. Azər, o uşaq istəyir, ev istəyir, kimsə sahibi. Sən yəni... Azər olmasa, Hüseyin olsa da... Ev istəsəydim. İndicə demədi. Mən ev istəsəydim... Sevda, 5 dəqiqə. Nigar xanım, bir dəqiqə. Siz düz danışmırsınız, axı, Nigar xanım. Mən ev istəsəydim, mən Fatmayı da evi qoyub 5 otaq bir, 12 sotda bir. Evdən çıxmazdım, bir əyri paltarı ilə. Mən nəyəsə yanlış anladım. Bir əyri paltarı ilə evdən çıxmazdım. Zahar bəy, bəlkə bunun üstünə çox getməyək vəziyyətində. Ay, sağ ol, bunu bayaqdan deyinə də. Bəli, Allah'ım qorxdum, mən ona görə ələ qurdum. Bu xanım hamilədir, boyludur, üzr istəyirəm böylərdən. Tamam, sakitləş. 5 dəqiqənin içində Azər 1-0 qabağa keçdi ki, hamı Azərin tərəfini saxlayır. Bu yazıq qadın, tənha qadın. Mən əslində Sevdanın mübarizəsini alqışlayıram. Əlbəttə. Xoşum gəlir. O deyil, bu şeydən bir şeydir. Mübarizə aparır, gedilir. Bu cürə, sən də mübarizə apar, o da aparsın. Bəli, bu verilişdə yeganə düzgün oyun qurub, mübarizə aparan insan Sevdadır. Özünü düşünür. Yox, indi arxa dayaq olmaq istəyir. Arxa dayaq istəyir də, o nəyə istəyir ki? İstəyir ki, bir dəqiqə o arxa dayaq görmür Azərin simasında özünə qarşı. Bu mədəni xəyanət salı. Adam özərini istifadəyə qoyarmı ortaya? Azər, adam gəl qışqırmıyam da, həyat bir-birimizin fikrini dinləyək. Mən bayaqdandı 5 dəqiqədir dinləyirəm ki, hamı fikrini ifadə eləsin, mən də deyim. Bir-birimizin üstünə qışqırmıyaq. O, arxa dayaq görmək istəyir, ailəsinin simasında. Gör ki, çətinliyə düşür və burada da ev davası var. Bəli, Sevda güvənmir Azərə. Sevda Azərə güvənsə, onun əlindən tutar, onunla bərabər mübarizə aparar. Zahur, yaxşı bir dənə sual verəm. Deməli, bu ev üçün... Güvənmir. Yaxşı da bu dünyaya neçə dənə belə uşaqlar gələcək ki, hansılar ki istifadəyə görə, evə görə, özünün zəmanətinə görə gələcəklər bu dünyaya. Bax elə bunun timsalında. Siz hamınız yığışmışsınız, tərifliyirsiniz. Mən ona görə dedim ki, yaxşı qadın çox iyidir. Ay balam, Azər də yaxşıdır, Sevda da yaxşı. O uşaq var ortada. Mən deyirəm ki, biz indi qayıdacağıq bu mövzuya.